لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. اولا مقامات معنوی فاطمه زهرا خانم الله kadınların medeni ictimai şurasının üzvleriyle görüşte çıkışta 25 dekabr 1991. Kadının məqamı barəsində yanlış təsəvvür və düşüncələr. Nə üçün bəşəriyyət qadın və kişi məsələsində həmişə yanlış düşünüb, bunun qarşısında dayanmaq istəyir? Peyğəmbərin təlimlərindən başqa bəşərin bütün təsəvvürlərində, təhlillərində və təfəkkürlərində qadın və kişiyə səhv mövqe tanınmışdır. Hətta qədim dünyanın Roma, yaxud İran mədəniyyətləri kimi çox yüksək mədəniyyətlərində də qadın haqqında təsəvvür yanlış olmuşdur. Mən bunun xırdalıqlarını açmaq istəmirəm. Yəqin ki, özünüz bilirsiniz və baxa da bilərsiniz. Ölkənin qadın həkimləri ilə görüşdə çıxışdan 16 yanvar 1990-cı il. Qadının müxtəlif sahələrdə xüsusiyyətləri. Bizim inqilabçı cəmiyyətimizdə qadının məqamı kişidən çox olmasa da az deyil. Bu prinsip əsasən qadının müxtəlif sahələrdə, o cümlədən elm öyrənməkdə, cihad etməkdə, kişi ilə münasibətlərdə və analıq rolunda olan xüsusiyyətləri araşdırılmalıdır. Bütün bunlarda Həzrət Zəhranın həyatı bir nümunədir. Cəmiyyətdə qadın rolunun araşdırılması seminarında çıxışdan 2 mart 1986-cı il İslam Cümhuriyyəti qəzeti. İslam mədəniyyətində qadının uca məqamının dünyaya çatdırılması. İnsan bütün dünyada xalqın mövcud təsəvvürləri ilə tanış olanda bu məqamı dərk edir ki, İslam mədəniyyəti bütün sahələrdə, xüsusən də qadın məsələsi kimi sahələrdə dünya üçün tanınmaz qalmışdır. İslamın bəşəriyyət üçün daşıdığı mesaj və missiya, yəni insanın ucalması, təkamülə çatması, inkişaf etməsi, onun dünya həyatı və dünyanın inkişafı üçün faydalı olması, qadının və kişinin uca insan məqamını müəyyən surətdə təyin etmişdir. Qərb dünyası bunu hələ yaxşı başa düşmür. Düzdür, insanlar əleyhinə təxribat hazırlayan beynəlxalq təxribat mərkəzləri bütün düzgün məfhumları, o cümlədən qadın həyatı məfhumunu və İslamın qadın barəsindəki fikrini tərif etmişlər. İndi bunlarla işimiz yoxdur. Belə qərəzli və çirkin əllərdən əlavə, çoxları İslamın qadına necə uca məqam nəzərdə tutması haqda hələ yaxşı məlumatlı deyillər. Bunu dünyaya göstərmək, İslamın bu sahəsindəki mütərəqqi və inkişaf etmiş mədəniyyətinə həvəs yaratmaq üçün ən yaxşı yol İslamın görkəmli qadınlarının şəxsiyyətini tanıtdırmaqdır. Çünki onların şəxsiyyətinin və həyatının özü İslamın qadın barəsindəki təfəkkürünü göstərir. Tarix boyu dünyanın bütün görkəmli qadınlarının başında Peyğəmbərin qızı olan Fatimə-i Zəhra durur. Buna görə, əgər biz bu barədə işləyib araşdırmaq istəsək, çox işlər lazımdır.